İsrailin baş naziri Benyamin Netanyahu, qondarma erməni soyqırımının tanınması təşəbbüsünü dəstəklədiyini açıqlayıb. Netanyahu mətbuat konfransında mövzu ilə bağlı suala cavab verərkən bu məsələnin tanınmasını açıq şəkildə dəstəklədiyini bildirib. "Mən bunun tanınmasından heç vaxt çəkinməmişəm və bunu qəti şəkildə dəstəkləyirəm", deyə İsrailin baş naziri vurğulayıb. İsrail rəhbərliyindən gələn bu açıqlama bir çoxları tərəfindən Azərbaycanın maraqlarına zidd addım kimi qiymətləndirilir. Xüsusilə Ermənistanın uzun illər Azərbaycana qarşı işğalçılıq siyasəti apardığı, Xocalı soyqırımının hələ də bir sıra ölkələr tərəfindən tanınmadığı bir dövrdə Tel-Əvivin erməni iddialarına dəstək verməsi Bakı sakinləri tərəfindən haqlı narazılıqla qarşılanıb. İsrailin Xarici İşlər naziri Gideon Saar da X hesabında qondarma erməni soyqırımının tanınması ilə bağlı qətnamə layihəsini İsrail hökumətinin təsdiqinə təqdim etmək niyyətində olduğunu bildirib.